Ötən günlərdə ölkəmizdə təhsil müəssisələrindən birində dəhşətli hadisə baş vermişdir. Belə ki, Biləsuvar rayon Ağılkən kənd orta məktəbində 48 yaşlı müəllim 5-ci sinifdə oxuyan qız şagirdlərlə təcavüz xarakterli hərəkətlər etmişdir. Belə ki, şagirdlər bir neçə gün bu hərəkətlərlə bağlı heç kimə bir söz deməsə də, qız uşaqlarından biri evdə anasına vəziyyəti demişdir və anası bu söhbəti məktəb direktoruna ondan sonra bütün kəndə yayılıbmışdır. Hadisə ilə bağlı bütün kənd sakinləri icra hakimiyyətinə miting edib hadisənin daha da rəsmiyyətə qovuşmasını istəyiblər. Uşağın anası göz yaşları içində icra hakimiyyəti qarşısına gəlib. Hadisə ilə bağlı hal-hazırda polisə müraciət edib və polisin araşdırmaları davam edir.